Mənim çox gözəl yadıma gəlir 2005-ci ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevlə görüşdə. Görüşün əsas hissəsi məhkəmələrin rüsvay vəziyyətdə olduğu ilə bağlı idi. Və mən açıq demişdim ki, istənilən məhkəmə bu da qalvirxanadır. İstənilən məhkəmədə rüşvətin miqdarını, kimlər tərəfindən alınır, kimə verilir, hakimə nə qədər çatır, sədrə nə çatır bilmək üçün gedib məhkəmənin qabağında durub bir saat seyr etmək sizə kifayətdir ki, biləsiniz. Elə Göysay rayon 1-ci Ələt Cəmirli kənd sakini Vüsala Allahverdiyevanında ölkə başçısı İlham Əliyevə və digər instansiyalara müraciətinin əsas səbəbi məhkəmələrdəki özbaşınalıqdan və rüşvətxorluqdandır. Belə ki, şikayətçi Göysay rayon məhkəməsinin hakim və onun köməkçisinin vəzifələrindən sui-istifadə edərək məhkəmə daxili dövlət rüsumu adı ilə küllü miqdarda pulunu mənimsədiklərini iddia edir. Mən Göyçay rayon 1-ci Ərəb Cəbirli kənd sakini Allahverdiyeva Vüsalə Teyyub qızı mətbuat vasitəsilə Azərbaycan Respublikasının prezidenti cənab prezidentimiz İlham Əliyevə, Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevaya, Ədliyyə nazirimiz Fikrət Məmmədova və korrupsiya ilə bağlı baş prokurorluğun rəisi Kamran Əliyevə müraciət edərək buradan xahiş edib deyirəm. Göyçay rayon məhkəməsinin hakimi Fərhad Əfəndiyev və onun köməkçisi Kərimova Ülkər Rahim qızı məndən sui-istifadə edərək öz vəzifələrindən 3240 manat məhkəmə daxili dövlət rüsumu aldadaraq mənim savadsızlığımdan istifadə edib almışdılar. Belə ki, 2015-ci ildə mən iki qadına borc pul vermişdim, həmən qadınlar da mənim pulumu geri qaytarmadıqlarına görə Mustafa Baxuraman Azadxan qızı və Məmmədova Elmira Ramiz qızı. Həmən işlə bağlı mən məhkəməyə getdim, orada da iddia ərizəsi qaldırmaq üçün məhkəmədə işləyən Kərimov Ölkər Rahim qızının otağına girdim və ona məsləhət etdim ki, mənim sübutlarım, əsasım və qarşı tərəflərin səs yazması var. Mənim burada iddiama baxılmaq üçün, sizə müraciət eləmək üçün bura gəlmişəm. O qaldı mənə dedi ki, sən burada iddia üçün məhkəmə daxili hər iki işinlə bağlı, iki qadının işi ilə bağlı 3240 manat məhkəmə daxili dövlət rüsumu ödəməli olasın. Həmən dövlət rüsumu da Ədliyyə naziri Fikrət Məmmədova gedəcək. O da qəbizə peçat vurub 3 ay ərzində həmən qəbiz gələcək Göyçay rayon İnstansiya Məhkəməsinə. Orada da sənin qəbizin özünün yaşadığın 1-ci Ərəb Cəbirli kəndinə məktub vasitəsilə göndərəcəyik. Vüsalə Allahverdiyevanın sözlərinə görə deyilən məbləği ödədikdən sonra Göyçay Məhkəməsi onun xeyrinə qərar çıxarsa da qarşı tərəfin şikayəti əsasında Şəki Apellyasiya Məhkəməsi 1-ci çıxarılan qərarı ləğv edib. Mən əlaçsız kəsilərə o pulu ona təqdim etdim. Və Fərhad Əfəndiyev mənim xeyrimə başdan soğutdu qərara çıxartdı, mənim işimi ekspertiziyaya göndərmədi, mənim işimə üzdən baxdığı üçün qarşı tərəfdə apardı o işi verdi Şəki Apellyasiya Məhkəməsinə və Göyçay rayon Məhkəməsinin hakimi Fərhad Əfəndiyevin qərarı ləğv olundu. Bundan sonra şikayətçi xanım aldadıldığını və əslində dövlət rüsumunun 30 manat olduğunu öyrənib. Buna görə də Göysay Məhkəməsinə müraciət edərək, hakimin köməkçisi Ülkər Kərimovadan pullarını geri istəsə də, o pulları geri qaytarmaqdan imtina edib. Və bir neçə müddət keçdikdən sonra bəzi hüquqşünaslardan maraqlandım ki, bəs 3240 manat dövlət rüsumu olurmu? Onlar mənə bildirdilər ki, dövlət rüsumu 30 manatdır. Mən sizi aldadıblar. Mən yenidən qalxdım Kərimova Ülkər Rahim qızının yanına, şahidlərim Nəcəfov Nəbi Bəhrəmoğlu ilə və Allahverdiyev Teyyub Mirəddinoğlu ilə bərabər qalxdım Kərimov Ölkərin yanına. Bildirdim ki, Ülkər xanım, bu nə oyundu mənim başıma açmışsınız? Öyrənib bilmişəm, məhkəmə daxili dövlət rüsumu bu qədər olmur. Mənim pulumu istəyirəm, qaytarın geri. O mənə bildirdi ki, mən o pulu Fərhad Əfəndiyevin sunusunə qoymuşam, mən onun rəhbərliyi altında işləyirəm, o mənə burada nə deyirsə, mən də onu əməl edirəm. Xahiş edirəm, bizi narahat eləməyin. Vüsalə Allahverdiyevanın bildirdiyinə görə, bütün bunlardan sonra Göyçay rayon məhkəməsinin hakimi Fərhad Əfəndiyev ona hədə-qorxu gələrək şantaj edib. Və mənim korrupsiyadan şikayətimdən sonra Fərhad Əfəndiyev mənə qarşı təcavüzlər edir rayonda və 3-4 qadını mənim üstümə qaldıraraq Göyçay rayon polis şöbəsinə yollatdırıb məni şər və böhtanlar artdırmaq istəyir və mənə tanınmaz nömrələrdən hədə-qorxu gəlirlər və mənə bildirirlər ki, sən Fərhad Əfəndiyevdən şikayət ərzən geri götürməsən, sənin üçün pis olacaq. Mən də bu hədə qorxulardan qorxaraq 10 il işlədiyim 7 saylı uşaq musiqi məktəbindən 21 yanvar 2017-ci ildə ərzə vasitəsilə işdən yazıb azad olunmağımı xahiş eləmişəm. İşdən də çıxmışam və Bakıda yaşamağı bir evladımla qərarlaşdırmışam. Sonda onu da qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.